44 günlük vətən müharibəsinin qəhrəmanlarından biri də şəhid leytenant Ramin Quliyevdir. Suqovuşanın azad olunmasında, düşmənin canlı qüvvəsi, hərbi texnikalarının məhvində və qənimət kimi ələ keçirilməsində onun da payı var. Göstərdiyi şücaətə görə dövlət başçısının sərəncamına əsasən vətən uğrunda medalı ilə təltif edilib. Əməkdaşımız Ruslan Əsanov şəhid leytenantın ailəsini ziyarət edib. Vətən torpaq sevgisi Ramin Quliyevin həbs sahəsini seçməsinə səbəb oldu. Evin tək oğlu Ramini bu yoldan valideynləri döndərə bilmir. Oğullarına xeyir-dua verib oxumaq üçün Naxçıvana, Heydər Əliyev adına hərbi liseyə yola salırlar. Dedim, Ramin, niyə yığmısan qaqaş bu sənətləri? Getmə, bir uşaqsan, da bir oğlansan evdə. Yaxşı oxuyursan, sən təhsilini başa çatdır, gir universitetə. Bəlkə getməyəsən, Ramin. Dedi, oxumam, mən kişilik məktəbini oxumalıyam. Mənə formalı geymək istəyirəm. Dedim, ged oğlum, Allah əmanət olun. Liseyi bitirdikdən sonra Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olur. Bu ilin iyununda təhsilini başa vuraraq Ağdama xidmətə yollanır. Vətən müharibəsi başlayanda ön sırada gedənlərdən olur Ramin Quliyev. Bəlkə də atasından keçmişdi ona vətənpərvərlik duyğusu. Birinci Qarabağ müharibəsində iştirakçısı olan atasının başladığı işi oğlu tamamladı. Yaxşı düşüncələri var idi, istəyirdi, elə bil mənim yaşım var, görüb o hadisələri. Mənim deyəcəyim sözləri o deyirdi. Yəni, halbuki o Qarabağı görmüyordu. Amma inandırım sizi, səmmiyyətimə inanın ki, o məndən də vətənpərvər idi. Yəni, şəhid olduğu üçün demirəm. Onun üç dənə xalı oğlusu, Zabitdir, ikisi mayoldur, biri baş leytinant. Baş leytinantımız qazi olub, şükür onlara heç nə olmayıb. Ramin də bu yola məsləhət verdik. Gəldi, sağ olsun, başımızı uca elədi. Bizim də an 7-si Şuşa istiqamətində, Qırmızı Bazardan Şuşa istiqamətində hücuma keçəndə orada yaralandım. Birinci dibimdə telefon var idi, telefonum məni saxladı. Amma ikinci dəfə Qol nahiyyəmdən yaralandım, 8 dənə qəlbə yarası idi. Şükür bu günümüzdəki qələbə bizim oldu. Əziyyətimiz yerdə qalmadı. Ürəyim bir yerdə rahatdır ki, şəhidlərimizin qanını almışıq. Qisasları yerdə qalmadı. İstər Ramin olsun, istər digər şəhidlərimiz olsun, hamısının qisasını almışıq. Bu mübarizələrdə özüm mətin, mərd göstərən, şücayət göstərən Azərbaycan şəhidlərinin, Azərbaycan ordusunun Azərbaycan xalqının, qəhrəman balalarının qarşısında baş əyirəm. Həmişə deyirəm, vətən sağ olsun, Ali Baş Komandanımız yaşasın. Belə igidlərimiz var, cəsurdlar, qəhrəmandlar. Silahdaşları ilə birgə Suqovuşanın azad olunmasında, düşmənin canlı qüvvəsinin, hərbi texnikalarının məhvi və qənimət kimi ələ keçirilməsində şücaət göstərib. Döyüş əməliyyatlarında qaşaya qoyulan tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirən şəhid leytenant dövlət başçısının sərəncamına əsasən vətən uğrunda medalı ilə təltif edilib. Ramin Quliyevə qoyulan abidə atasının və sevənlərinin təsəlli və qürur yerinə çevrilib. Vətən sağ olsun. Ruslan Həsənov, Ayxan Kərimli, Xəbərlər.